Xəbər verdiyimiz kimi Türkiye'nin Malatya şəhərində 4 Azərbaycanlı tələbə Samir Quliyev, Şahin Verdiyev, Hümam İsmaillı və Gündüz Nəzərzadə artıq 8-ci gündür zəlzələnin dağıntıları altında qalıb. Reportaj saytı xəbər verir ki, Türkiye Parlamentinin Milliyyətçi Hərəkat Partiyasının millət vəkili Mehmet Cəlalın köməkçisi Oğuz Cəlal tələbələrin axtarışları ilə bağlı yeni açıqlamasında bunları deyib. Malatya'da dağıntılar altında kalan 4 Azerbaycanlı tələbənin kaldığı binada axtarış işleri tamamlanmaq üzrədir. Amma onların nə sağ halda, nə də cəsədləri tapılıb. Bugün də axtarışlar davam edəcək. İnanırıq ki, müsbət nəticə olar, deyə Oğuz Cəlal bildirib. Məlumat üçün qeyd edək ki, adı çəkilən Azerbaycanlı tələbələr Malatya şəhərinin İnönü Universitetində təhsil alırdılar.